mitikdən nə gözləyirsən? Çox şey gözləyirəm. Əsas siyasi məhbuslarımızın azadlığını gözləyirəm. Bir də ki, xalqın yanı lehinə olan qərarların qəbul olmasını. Bir də istəyirəm azad seçki olsun. Azad seçki. Məhbusumuz var. Azad seçki istəyirəm bu xalq üçün. Xalq istəyirəm öz müqəddəratını özü həll edə bilsin. Bir şey soracağım, bak, dünən yoxsulara gün Avropa Parlamenti qərar verdi Azərbaycan hakimiyyətinə ki, bəs siyasi məhbusların bağlı məsələni yumuşatsın və bu iki miting. Bundan sonra sizcə Azərbaycan hakimiyyəti geri addım atıb siyasi məhbuslarla bağlı məsələləri yumuşaldacaqmı? Mənə elə gəlir ki, xalqdan da çox şey asıldı. Xalq həmrəy olsa, əhali çox ayağa qalxsa, olacaqdır. Bir də ki, sanksiyalar yəqin ki, öz təsirini göstərəcəkdir. Ama belə deyək, elə xalqdan demişkən, deyək, xalqın çox hissəsi qarışmır da siyasi proseslərə. Ümumiyyətlə, belə deyək də, yorğun kimidir xalq? Qorxurlar, qorxu var xalqda, amma yaraşmır Azərbaycan millətinə qorxaqlıq. Siz nə deməksiniz? Bax, xalqa bizim televiziya baxırsınız. Mən xalqa deyirəm ki, qorxmayın. Axı siz, əli yalın, o rus tanklarının qabağına çıxan xalqsız. Nə oldu sizə belə qorxaq oldunuz? Erməni kimi qorxaq millət öz müqadaratını həll edə bildisə, biz niyə dala durmalıyıq? Niyə qorxaq adını üstümüzə götürürük biz? Nəyə görə? O meyman bizdən ötəri oradadır, bizdən ötəri. O yazıq nə günah işlədibdir. Heç nə göstərib ki, varlılar, imkanlar, villalar zadır. Onda niyə tutursan onu? Niyə tutursan? Onun anasını öldürdürdü, niyə öldürdürdü? Niyə? Onun qardaşı çöllərdə, öz cavanlarımız hamısı çöllərdədir. Niyə? Şərait elə qoy gəlsinlər də. Biz onu istəyirik. Niyə bizim cavanlarımız çöllərə düşübdü? Hasın ağzını açır, salırsan ora, niyə? 150 nəfər azadlığa çıxası məhbuslarımız. Siyasi məhbuslar, dini məhbuslar da var. Biz də onu istəyirik, da. Təşəkkür edirəm.